Kiçik və orta biznes evi nədir? Kiçik və orta biznes evi KOB evi biznesə dövlət və özəl qurumlar tərəfindən xidmətlərin göstərildiyi vahid məkandır. KOB evlərinin əsas üstünlüyü sahibkarların biznes xidmətlərini vahid məkanda operativ alması, bununla da vaxtına və əməliyyat xərclərinə qənaət etməsi, sahibkarlara göstərilən xidmət səviyyəsinin ölçülə bilən olmasıdır. Sahibkarlar biznes fəaliyyəti üçün lazım olan zəruri xidmətlər, o cümlədən biznesin qeydiyyatı, vergi məsələləri, sahibkarlıq fəaliyyəti üçün lazım olan lisensiyalar və sertifikatlar, kommunal xidmətlərə qoşulma, sığorta, bank və digər xidmətlər üçün KOB evlərinə müraciət edə bilərlər.